Ukrayna ikinci sülh samitinin keçirilməsi üçün yer axtarır. Məsələ bu yaxınlarda Kiyevi ziyarət edən Hindistanın baş naziri Narendra Modi ilə Ukrayna prezidenti Volodymyr Zelenski arasında da əsas müzakirə mövzusu olub. Hindistan Rusiya-Ukrayna müharibəsində vasitəçiliyi ələ keçirmək üçün sülh samitinin Tehlirə keçirilməsini təklif edir. Modi tərəfindən Zelenskiyə məsələ ilə bağlı təklif verilib. Kiyev də Tehlinin bu təşəbbüsünü dəstəkləyir. Ancaq Ukrayna hökumətinin bundan bağlı şərti var. Hindistan birinci sülh samitinin yekun mətninə imzasını atmalıdır. Rəsmi Dehli ilk samitdə iştirak etsə də, yekun mətni Moskva ilə münasibətləri pozmamaq üçün imzalamayıb. Modi hökuməti savaşda Ukraynanı dəstəklədiyini bildirir, amma Rusiya ilə də əməkdaşlığa xüsusi önəm verir. Rəsmi Kiyev hazırda sülh samitinin keçirilməsi üçün Səudiyyə Ərəbistanı, Qətər, Türkiyə və İsveçrə ilə danışıqlar aparır. Ancaq bu dövlətlərlə bərabər Zelenski Hindistanın Rusiyaya təsir imkanlarını nəzərə alaraq, samitin bu ölkədə keçirilməsi üçün Hind hökuməti ilə də təmaslarını kəsmir. Ancaq öz mövqeyindən çəkilmək də istəmir. Bir müddət əvvəl Kiyevə gələn Narendra Modi öncə Polşanı ziyarət edərək Kiyevə Varşavadan dəmir yolu vasitəsilə gəldi. Modi 1992-ci ildən bəri Ukraynaya səfər edən ilk Hindistan lideridir. Polşa üzərindən Ukraynaya gəliş isə Varşavanın Kiyevin təhlükəsizlik arxitekturasındakı danılmaz rolunu göstərir. Donald Tusk hakimiyyətə yenidən qayıtdıqdan sonra Polyak hökuməti Ukraynanın xarici siyasət kursunda əsas aktorlardan birinə çevrilib. İkinci sülh samitində Zelenski hökumətinin qərarına təsir edəcək əsas dövlətlərdən biri də məhz Polşa olacaq. Hazırda Ukrayna prezidenti Polşanın baş naziri ilə bu barədə təmaslarını davam etdirir. Zelenskinin Çinin prosesdə iştirakını tənqid edərək Pekinin vasitəçilik təklifindən imtinasında da Dehli ilə Kiyev arasında dialoqun mühüm rolunun olduğu ehtimal edilir. Hindistan və Çin arasında gedən qlobal rəqabət Ukraynadan da yan keçməyib. Artıq Hindistan Ukrayna ilə müəyyən layihələrə start verib. Bütün maneələrə baxmayaraq Dehli hələlik ikinci sülh samitinin keçirilməsi üçün əsas məkan olaraq qalır.